torpaqları bizlərə qismət eləyin. Amin. Şəhidlərimizə gəl gəl rəhmət diləyirik. Onların haqqı heç nəyə ödənilməz. Qazilərimizə can sağlığı. Amin. Müzəffər Ali Başkomandanımıza da hər zaman uğurlar arzulayırıq. Çünki o Qarabağ torpaqlarına hər ayaq basanda valla ehtiyatla ayaq basırız. Çünki hər bir qarşında şəhidlərimizin qanı var. Və o dediniz Qarabağ quzusu Laçından gəlibdir. Valla bugünkü gündə ən gözəl hisslərdir ki, biz dönürük Qarabağımıza. Qarabağlı günlərimiz başlayır. Laçına köçü izlədiyində. Laçına, bəli, bəli, bəli. Ay Allah, Laçına köç. İnanın mənə ki, necə biz ailəcə, mənim atam, anam, necə ağladılar onlar. Hətta görüntülərimiz də var idi. İzləyək onu, Laçına köç oldu. Bəli. Gözünüz aydın olsun. Ay Azərbaycan, gözün aydın. Ay Laçınlılarımız, gözün aydın. Gözünüz aydın, sağ əliniz biz Kəlbəcərlərin başına, Ağdamlıların başına, yəni bütün o işğaldan azad olunmuş bölgələrimizdə yaşayan, onun arzusu ilə illərlə o günü gözləyən bütün ailələrin başına inşallah o köç bizə də nəsib olacaq. İnşallah, inşallah. Bu yaxınlarda elə gördük, Ali Başkomandanımızın təməl qoyma etdi orada, Laçınımızda. Və gözəl quruculuq işləri gedir. İzləyirik, Nərmin. Səsli izləyək, səsli. Xalqımızı hər... Mən bu görüntüləri görməyin, xoşbəxtliyini yaşamağın təsvirini mən edə bilmirəm. Yəni, o fikirlərimi söyləyə bilmirəm sizə. Allah Ali Başkomandanımızı qorusun. Allah o torpaqları bizə qovuşduran ordumuzu qorusun. Şəhidlərimizə rəhmət diliyirəm. Qazilərimizə can sağlığı verirəm ki, bax, bu gözəl anları biz yaşayırıq indi. Bugünə şükür, min şükür, əlhəmdülillah.